Salam, hər vaxtınız xeyir. Bugün dövlətlərin idarə etmə forması haqqında qısa məlumat vermək istəyirəm. Əvvəlcə görək dövlət nəyə deyilir? Dövlət müəyyən ərazi daxilində yaşayan bir və yaxud da bir neçə millətin yaratdığı müstəqil siyasi bir qurumdur. Dövlətin əsasən 3 əlaməti var: dövlətin ərazisi, əhalisi və onun idarə etməsi. Dövlətin ərazisi böyük olan dövlətlərdə ola bilər, daha kiçik olan dövlətlərdə ola bilər. Məsəl üçün Rusiya, Çin, Amerika Birləşmiş Ştatları, Braziliya, Avstraliya İttifaqı kimi nəhəng dövlətlərlə yanaşı, Vatikan, San Marino, Liechtenstein kimi mikro dövlətlər də mövcuddur. Dövlətin əhalisi. Dövlətin əhalisinin onun mövcudluğuna elə də böyük təsiri yoxdur. Demək olar ki, sayı 1 milyard nəfərdən çox olan, məsələn, Hindistan, Çin kimi ölkələrlə yanaşı, sayı həddindən artıq az olan Cibuti, Vatikan kimi ölkələrdə mövcuddur. Bir də dövlətin idarə etməsi. Dövlət idarə etmə formasına görə iki yerə bölünür. Deməli, respublika idarə etmə forması, bir də monarxiya idarə etmə forması. Respublika idarə etmə forması əslən 20-ci əsrin etibarən mövcud olmuş idarə etmə formasıdır. Düzdür, bundan əvvəl də respublikalar var idi, amma daha müasir quruluş hesab olunur. Məsəl üçün, eramızdan əvvəl Romada respublika idarə etmə forması mövcud olmuşdur. Amma əsasən respublika idarə etmə formasına malik ölkələr daha çox müasir dövrdə, yəni 20-ci əsrdən sonra formalaşmağa başlamışdır. Respublika idarə etmə formasına malik olan ölkələr daha müasir ölkələr adlanır. Burada idarə etmə, deməli, xalq tərəfindən seçilən, deməli, prezidentə və yaxud da kanslerə məxsus olur. Respublika idarə etmə formaları Azərbaycana daxil olmaqla Türkiyə, İtaliya, Çin Xalq Respublikası, Almaniya və s. kimi ölkələr, yəni dünyanın bir çox ölkələri respublika idarə etmə formasına malik olan ölkələrdir. Respublika idarə etmə formasında hakimiyyət seçki yolu ilə, deməli, ötürülür. Amma monarxiya idarə etmə formasında isə əsasən hakimiyyət vərəsəlik yolu ilə ötürülür. Ölkənin başında dayanan monarx, yəni deməli imperator, knyaz, sultan, əmir, şeyx və s. titulları daşıya bilər. İmperator Yaponiyada, deməli, ölkə monarxı, deməli, imperator adlanır. Monarxiyalar özləri də siz sxemdə görürsünüz, 3 yerə bölünür: konstitusional monarxiyalar, mütləq monarxiyalar və teokratik monarxiyalar. Müasir dövrdə monarxiyaların sayı daha azdır. Elə monarxiyalar var ki, bunlar konstitusional monarxiyalardır. Məsəl üçün, Norveç, Andorra, Danimarka, Böyük Britaniya və s. kimi ölkələrdə ölkə konstitusional monarxiya adlanır. Yəni, ölkənin monarx ölkəni idarə etmir. Sadəcə olaraq bir simvolik məna daşıyır, simvolik rol oynayır. Ölkəni idarə edən əsas, deməli, parlamentdir. Bununla yanaşı mütləq monarxiyalar da var. Mütləq monarxiyalarda ölkəni monarxlar birbaşa ölkəni idarə edir. Belə ölkələr Oman, Bəhreyn, Birləşmiş Ərəb Əmirləri və Qətər. Ölkədə bu ölkələrdə demək olar ki, monarxlar birbaşa hökmdar, belə deyək də, titulu daşıyır. Ölkəni onlar idarə edir və onların yaxın qohumları dövlət idarələrində, deməli, əsas vəzifələri onlar tutur. Deməli, teokratik monarxiya isə demək olar ki, elə mütləq monarxiyanın bir hissəsi adlandıra bilərik. Teokratik monarxiyada, yəni, ölkəyə rəhbərlik eləyən monarxlar, şəxslər dindarlardır. Ölkəni birbaşa dindarlar idarə edir. Brunei, Vatikan və Səudiyyə Ərəbistanı teokratik monarxiya adlanır. Məsəl üçün, Brunei-də və Səudiyyə Ərəbistanda İslam dini, deməli, hakimdir. Vatikanda isə Xristianlıq dini, deməli, əsas rol oynayır. Biz bugün, məsəl üçün, Pakistan İslam Respublikası və İran İslam Respublikasını teokratik monarxiya adlandırmaq olmaz. Bunlar sadəcə dini idarə altında idarə olunan respublikalardır. Amma bu adlarını saydıqlarım isə Brunei, Vatikan və Səudiyyə Ərəbistan isə teokratik monarxiya ölkələridir. İndi bir-bir bu sxemdəki adlara baxaq, ölkələrə baxaq. Norveç, Andorra, Danimarka, Niderland, Belçika, Monako, İspaniya, Liechtenstein, Böyük Britaniya, İsveç, Lüksemburg. Bunlar Avropada olan konstitusional monarxiyalardır. Malayziya, Küveyt Asiyada yerləşən konstitusional monarxiyadır. Esvatini Krallığı, Lesoto Afrikada yerləşən konstitusional monarxiyadır. İordaniya, Yaponiya, Butan, Tayland Asiyada yerləşən konstitusional monarxiyadır. Mərakeş Afrikada yerləşən konstitusional monarxiyadır. Tonga, Salomon Adaları
Deməli, okeanda yerləşən konstitusiyalı monarxiyadır. Kamboca isə Asiyada yerləşən konstitusiyalı monarxiyalardır. Mütləq monarxiyaya malik ölkələr Oman, Bəhreyn, Birləşmiş Ərəb Əmirlikləri və Qətər əsasən demək olar ki, hamısı bu ölkələrin hamısı Cənub-Qərbi Asiya regionunda yerləşir və bu ölkələr Asiyada yerləşən mütləq monarxiyaya malik ölkələrdir. Teokratik monarxiyaya malik ölkələrdən Bruney və Səudiyyə Ərəbistanı Asiyada, Vatikan isə Avropada yerləşir.